ayrı seçkilik qoyulmadan dəvət olunmalı idi, vaxtında dəvət olunmalı idi. Bunun güya müxalifət daxilində xüsusən bölücülük bir-birinə qarşı qoymaq kimi dəyərləndirilməsinin qarşısı alınmalı idi. Və sizi inandırıram ki, əgər mənim hörmətli Fəzal bəylə bu barədə söhbətim olmuşdur və mən təklif eləmişdim ki, heç bir ayrı seçkilik qoyulmadan, hətta xüsusi dəvətnamə də göndərilməsinə ehtiyac yoxdur, Azərbaycanda dövlət qeydiyyatından keçmiş bütün siyasi partilərin bu tədbirə dəvət olunması elan olunsun. Kim iştirak edərsə, yaxşı, iştirak etməyənlərin də öz məsuliyyəti onların öz üzərində qalsın. İkincisi, burada Azərbaycanda ümumiyyətlə bir çox problemlər vardır və iqtidar tərəfindən həmişə bir qaldırılan problemlərdən biri iqtidar yönlü demək, ideoloqların, təbliğatçıların, siyasi texnologların qaldırdığı məsələlərdən biri bu, Azərbaycanda güya radikal müxalifət probleminin olmasıdır. Mən hörmətli Əli müəllimin, Əli Həsənovun bir sıra xüsusən bu il çap olunan yazılarında bu arədə dəfələrlə demək, rast gəlmişik, oxumuşuq, ən son günlərdə də sentyabrda da bu məsələyə toxunub. Bizim fikrimizcə Azərbaycanda əlbəttə bir radikal müxalifət problemindən danışmaq mümkündür. Amma bundan daha artıq radikal iqtidar problemi vardır. Və xüsusən iqtidarın müxalifətə qarşı, ölkədəki ictimai siyasi qüvvələrə, hüquq müdafiə təşkilatlarına, ictimai təşkilatlara qarşı neqativ mənada radikal demək münasibətindən, radikal siyasətindən danışmaq lazımdır. Bu problem aradan qaldırılmalıdır. Və mən sizi inandırıram ki, indi burada haqqında danışdığınız və yazılarda söhüş müxalifəti adlandırdığınız o müxalifət probleminin əsasında heç də siyasi müxalifətin apardığı siyasət yox, iqtidarın apardığı radikal siyasətdir. Bu dəyişilməlidir. Bu dəyişilərsə, bax mən o görüş məsələsinə təsadüfən toxunmadım. Qucaq açılarsa hamıya, onlarla şəxsi və yaxud siyasi münasibətlərdən asılı olmayaraq, əhəmiyyətli bir şəkildə o dediyiniz radikal müxalifətin, söhüş müxalifətinin sosial bazası, dinləyiciləri qat-qat zəifləyər və onların təsir effektivliyi qat-qat azalar. Bu, birinci mənim demək istədiyim məsələ idi. İkinci, demək, bu problemin uzun illərdən bəri bir yeni müxalifət yaratmaq, konstruktiv müxalifət yaratmaq, sivil müxalifət yaratmaq təbliğatı aparılırdı. O cümlədən, hörmətli burada rəhbərliyinin təmsil olunduğu Yeni Azərbaycan Partiyası tərəfindən və iqtidar tərəfindən. Buyurun, bu da sizin yeni müxalifətiniz. Bax, bugün burada haqlı olaraq biz sahalarda hamını düşüncə narahat edən Azərbaycan siyasi ictimai prosesində, o cümlədən daxildə də ilə xaricdə də mövcud olan bax, o demək, məsələ, o problemi siz də yaratmış, siz alındınız. Yeni müxalifətiniz budur. Milyonlarla vəsait xərcləndi, ənənəvi müxalifət deyilən müxalifət həbslərə atıldı, ofislərə bağlandı və nəticədə bunaldığını görmək lazım idi, bunu dəyərləndirmək lazım idi və mənə elə gəlir ki, iqtidar daxilində də bu vəziyyət üçün məsuliyyət daşıyan məmurların və Yeni Azərbaycan Partiyası rəhbərliyində də bu məsələni yürüdən insanların məsuliyyəti məsələsi qoyulsa pis olmaz. Çünki bu təkcə iqtidarın və təkcə Yeni Azərbaycan Partiyasının daxili məsələsi deyildir. Yeni Azərbaycan Partiyası hakim siyasi partiyadır. Prezident onun sədridir və ona görə də bir daha təkcə edirəm və hesab edirəm ki, o partiyada və iqtidarda baş verən hadisələri həm də müxalifətdə olmasından asılı olmayaraq siyasi partiyaları hər bir vətəndaş dəyərləndirmək hüququna malikdir. Üçüncü, demək, mənim toxunmaq istədiyim bir vacib saydığım bir məsələyə diqqət yönləndirmək istəyirəm. Burada parlamentdə təmsil olunan partiyaların bir qrupunun da nümayəndələri ilə iqtidara da mesaj verərək biz köklü islahatlarla dəyişikliklərə doğru bir təşəbbüsün dəyər sürdük. Müvafiq bir sənət hazırladıq. Mən şəxsən Yeni Azərbaycan Partiyasının rəhbərliyi ilə əlaqə saxladım. Əlaqə saxlamağa cəhd elədik. Aydın Mirzəzadə ilə, Siyavuş Novruzovla, hörmətli Əli müəllimə çıxmağa çalışdıq. Və dedik ki, bu, belə bir tədbir keçirdəyim, belə bir sənət, belə bir müzakirəyə başlayalım. Və siz demirsiniz ki, ölkə prezidenti ciddi bir, yeni bir mərhələyə daxil olan daxili siyasət yürütmüşdür, islahatlar keçirir. Gəlin bu islahatları müzakirə edəyən və orada Azərbaycan müxalifətinin də, Azərbaycan ictimai qüvvələrinin iştirakı da bu məsələyə bir dəstək ola bilər həqiqətən, o dəstəyi istəyirsiniz. Tərəfə xahiş edən fikir keçirilir. Mən burada bir neçə adamın əvəzində danışacağam. Ona görə də xahiş edən mənə əlavə, bir iki dəqiqə də verin. Əvəzində nə aldıq? Nol reaksiya. Nəinki müzakirə, biz hətta mən dedim ki, mən Pənah Hüseyin bir neçə nəfər də
partiya sədri yenə Azərbaycan partiyasının qərargahına gəlib hörmətli Əli bəylə və yaxud onun müavinlərindən hər hansı biri ilə biz müzakirə edək bu məsələni araşdıraq. Məsələn,